Salam dəyərli izləyicilər, mən Rafiq. Bu günləri heyvan faydalarını sizlərə təqdim edəcəyəm. Videoya keçməmişdən öncə kanala abunə olmağı və videonu like eləməyi unutmayın. Gəlin keçək videoya. 1. Qış mövsümündə ən çox yayılan problemlərdən olan soyuq dəymə və qrip əhlinə çox təsirli vasitədir. Qalıcı və xronik öskürəyə və bronxit xəstəlikləri üçün də əlverişlidir. 2. Stresli insanları sakitləşdirici kimi təsir edir. Özünü gərgin, narahat və əsəbi hiss edən insanlara ən doğru seçim heyvə olmalıdır. 3. Həzm sistemi üçün olduqca faydalıdır. 4. Heyvə ürək döyüntüsünü normallaşdırmağa yardım edir. 5. Anemiya xəstəliyindən əziyyət çəkənlər üçün də heyvə çox önəmlidir. Qan azlığından şikayət edənlər heyvanı kompotunu hazırlayıb, ondan mütəzzəm şəkildə qəbul edərək problemi əlac tapa bilərlər. 6. Qaraciyər fəaliyyətin bərpası üçün olduqca böyük təsirə malikdir. Qanda olan xolesterinləri qaydasına salır. 7. Varikoz müalicəsi zamanı heyvə olduqca faydalıdır. Mütəzzəm olaraq heyvə yemək xüsusilə ayaq nahiyəsində olan varikozları və damarların rahatlanması üçün xeyirlidir. 8. Təllədici təsirə malikdir. Əgər idmandan öncə daha çox tərləyib və orqanizminizdəki toksinləri uzaqlaşdırmaq istəyirsinizsə, idmana başlamamışdan yarım saat əvvəl heyvə yeməyiniz məsləhətdir. 9. Şiddətli baş ağrıları yaşayan insanlar üçün heyvə olduqca çox faydalıdır. Yəni, başınız ağrıyırsa, heyvə yemək məsləhətdir. Videomuz bura qədər. Kanala abunə olmağı və videonu like eləməyi unutmayın. Sağ olun, salamat qalın.